Azərbaycan müharibədə inamlı qələbə qazanmaqla erməni separatizminə ölümcül zərbə vurdu. 30 ilə yaxındır ki, Ermənistanın təcavüzkar siyasi hakimiyyətləri özlərini qalib obrazında təqdim edirdilər. Amma artıq Azərbaycanın formalaşdırdığı reallıq bu mifi məhv etdi. Bugünə qədər Ermənistanda hakimiyyətdə olub, münaqişə amilindən özlərinin siyasi kariyeraları üçün istifadə edənlərin siyasətini məğlubiyyətə uğratdı. Nikol Paşinyan da hakimiyyətə gəldiyi ilk gündən məhz münaqişə kartından istifadə edərək siyasi hakimiyyətdəki ömrünü uzatmaq istəyirdi. Çünki kütlə qarşısında vermiş olduğu vədləri yerinə yetirmək üçün işğalçı Ermənistanın heç bir resursu olmadığı kimi küçədən hakimiyyətə gəlmiş Paşinyanın da heç bir idarəçilik təcrübəsi yox idi. Paşinyanın öncə hakimiyyətdə olanlar Serj Sarkisyan, Robert Köçəryan da hesab edirəm ki, artıq xalqın gözündə formalaşdırmış olduqları qalib obrazlarını tamamilə itirdilər. Və ermənilər artıq aydın dərk edirlər ki, separatizmin sonu mütləq məğlubiyyət olacaqdır. İşğalçılıq siyasətinin qurbanı məhz erməni xalqının özü oldu. Azərbaycan bunu həm ermənilərə, həm də bütün dünyaya nümayiş etdirdi. Bundan sonra erməni separatizminin baş qaldırması üçün hesab edirəm ki, artıq heç bir imkan mövcud deyil. Və ümumiyyətlə, Ermənistanın nə maddi, nə də ki, psixoloji resursları olmayacaq ki, Azərbaycana qarşı, eləcə də digər region dövlətlərinə qarşı hansısa bir iddialarla çıxış etsin. Azərbaycan ümumiyyətlə separatizm siyasətini məğlubiyyətə uğratdı. Bununla da dünyaya yeni bir pozitiv təcrübə təqdim etmiş oldu. Erməni separatizmi bugünə qədər yalnız regional təhlükəsizliyə deyil, həm də qlobal təhlükəsizliyə çox böyük təhdid yaradırdı. Bu baxımdan da Azərbaycanın qələbəsi beynəlxalq təhlükəsizliyin çox vacib probleminin həllinə də real töhfə verdi. Ermənistan SSR-nin süqutundan sonra ancaq işğalçılıq siyasətini həyata keçirdi və bu işğalçılıq siyasətini həyata keçirdiyi dövrdə Ermənistan bir addım da irəli gedə bilmədi, inkişaf edə bilmədi. Regionda həyata keçirilən bütün strateji layihələrdən kənarda qaldı. Belə olan halda təbii ki, həm Köçəryan, həm Sarkisyan, həm də Paşinyan günahkardır. Onlarda sağlam məntiq olsaydı, Azərbaycan torpaqlarını özləri, öz xoşları ilə tərk edərdilər və təbii ki, belə olan halda regional əməkdaşlıq sistemində də hansısa bir yer qazana bilərdilər. Əgər buna getmədilərsə, deməli onlar məqsədli şəkildə həm də çox güman ki, dünya erməniçiliyinin təkidi ilə erməniləri öz məkirli siyasətlərinin qurbanına çevirdilər. Bundan sonra hesab edirəm ki, artıq onların düşünmək üçün əsası və zamanları olacaq ki, qonşulara qarşı iddialardan, əsasız iddialardan əl çəksinlər, nəhayət mövcud olmağa başlasınlar. Onlar bugünə kimi mövcud olmayıblar. Sadəcə olaraq hansısa proseslərin çox cılız elementi, aləti qismində özlərini biruzə veriblər. Bu baxımdan mən hesab edirəm ki, Azərbaycan öz qələbəsi ilə həm də ermənilərə haqq yolunu göstərmiş oldu. Hazırda Ermənistanda daxili siyasi və sosial-iqtisadi vəziyyət olduqca acınacaqlıdır. Elşad Mirbəşir Ermənistanda hətta hakimiyyətsizliyin hökm sürdüyünü deyir. Ermənistanın uğramış olduğu ağır məğlubiyyət uzun illər Ermənistanda siyasi ziddiyyətlərin saxlanılmasını, qalmasını şərtləndirəcəkdir. Hər şeydən öncə işğalçı dövlət özünün işğalçılıq siyasətinin acı nəticələrini özü bundan sonra uzun zaman ərzində dadmalı olacaqdır. Əhali sosial-iqtisadi vəziyyətin düzəldilməsini gözləyir. Bunun üçün Ermənistanın heç bir resursu yoxdur. Ona görə də hakimiyyətə kimin gəlməsindən asılı olmayaraq, öncə sosial-iqtisadi istiqamətdə addımların atılması üçün resurslara malik olmadıqlarına görə iqtidarla cəmiyyət arasında narazılıq qalmaqda davam edəcəkdir. Qeyd edək ki, Ermənistanda keçirilən etiraz aksiyalarının miqyası getdikcə genişlənir. Ölkə müxalifəti Başnazir Nikol Paşinyana istefaya getmək üçün dekabrın 8-i saat 12:00-a qədər vaxt verib. Əks təqdirdə Ermənistanın bütün ərazilərində vətəndaş itayətsizliyi aksiyalarına başlanılacağı bildirilib.